Talış məsələsində həmişə danışanda bəzən elə adamlar olur ki, gəlir belə neqativ kommentlər verir. Bizə imkan verməyəcəklər, bizə nə isə etməyə imkan verməzlər, belə edəcəklər, elə edəcəklər. Ə, Onlara ilk sözüm ondan ibarətdir ki, elə bizə imkan vermədikləri üçün burdayıq biz. Yəni bizə nədəsə imkan verilsəydi, mən burada axmaq deyiləm ki, səhər tezdən qalxıb işimə gücümə getməmişdən qabaq oturub 10-15 dəqiqə nəsə danışım, sonra da o videonu harasa yükləyim. Sonra da gedib hansısa bir kitab yazım və ya da başqa işlərlə məşğul olum. Bunu nəyə görə edir? Yəni bu qədər insanın həbs olunması, bu qədər insanın etiraz etməsi, bir araya gəlməsi, bu elə ona görədir ki, Azərbaycanda bizə imkan vermək istəmirlər. Bizi bir güc kimi görürlər və imkan vermək istəmirlər. Və talışların da özündə çox ciddi problemlər var. Yəni baxırsan ki, bizim hər sahədə adamlarımız var. Milyonçumuz var. Hansısa bir generalımız var. Bizim alimlərimiz həm tarix üzrə, həm riyaziyyat üzrə müxtəlif elm adamlarımız var. Və dünyanın ən yüksək universitetlərində oxuyur və içində talışçılıq məsələsində daşıyır. Orduda təmsil olunma və digər dövlət yerlərində təmsil olunmağa çalışanlar var. Çünki dövlətdə icazə verilmir o qədər də, amma yenə də burada talışları tapmaq mümkündür. Və bu talışların içində talışçılıq məsələsi də var. Yəni deyək ki, bu insanlar talış məsələsindən tamam kənarlaşıblar, elə bir söhbət yoxdur. Talış məsələsinin əsas problemi bizim əhaliyə təsir edə biləcək, yəni talış əhalisinə təsir edə biləcək elit təbəqəsinin formalaşmamasından irəli gəlir. Yəni bizim ziyalı təbəqə ilə, elit təbəqə ilə sadə insanlar arasında ciddi bir uçurum var. Bu da nədən yaranır? Bunun tarixi də yenə köhnə söhbətlərə qayıtmalı olacağam biraz. Çünki bunlar hamısı bir-biri ilə bağlıdır. Talışlar repressiya dövrünə qədər çox böyük alimləri və ziyalıları olan bir millət olub. Həddən artıq çox böyük ziyalılar olub. Mən bunu özüm 2017-2018-ci illərə qədər bilməmişəm. Bunu arxiv məlumatları əsasında öyrənməyi bacarmışıq. Həm Rusiyada, həm də ki, Azərbaycandakı və həmçinin İrandakı arxiv məlumatlarından biz başa düşmüşük ki, bizim repressiya dövrünə qədər həddən artıq çox ziyalımız olub. Yəni belə deyək, kiçik bir millətin həmin dövrdə 400 min, 300 min sayı olan bir millətin bu qədər ziyalısının olması çox aşırı dərəcədə idi. Amma nə oldu ki, bu ziyalılar yoxa çıxdı? Təbii ki, repressiya məsələsi və repressiya məsələsi deyə bilərsiniz ki, Sovetlərin hər bir yerində oldu. Bu elə deyil. Yəni düzdür, hər yerdə oldu, amma Moskvanın sırf İranla bağlı siyasəti çox sərt olduğuna görə, İrandan çox qorxduğuna görə, İranla sərhəddə yerləşən İrani bir xalqı da bacardıqları qədər zərərsizləşdirdilər və bu repressiya təkcə öldürməklə kifayətlənilmədi. Həm də oradakı əhali başqa yerlərə köçürülməyə başladı. Misal üçün, talış əhalisinin kütləvi şəkildə Qazaxıstana köçürülməsi var. Bugün Qazaxıstanda hələ də 30-40 min talış yaşayır ki, onlar hələ də öz dilində danışır. Deyirəm ki, Azərbaycandan daha yaxşı rəqəmdir. Əhalinin az sayda olmağına baxmayaraq talış da hələ də orada qalıb. Bu qədər əhali arasında bu özü belə maraqlı faktdır. Daha sonra Azərbaycanın yaxın bölgələrinə, yəni Arana köçürülmə oldu, məcburi köçürülmə oldu. Həmçinin sürgünlər, köçürülmədən başqa sürgünlər təşkil olunmağa başladı. Bildiyiniz kimi, yəni Sibirə, falana. Bunlar artıq tarixin bilinən tərəfləridir. Və talışların, belə deyək, ziyalı təbəqəsinin əsas hissəsi məhv edildi. Yəni biz Sovetlər dövründə yeganə xalqıq ki, bizim heç bir ziyalımız bu repressiyadan sağ buraxılmadı. Yəni talışın bir 50 min, 60 min ziyalısı var idisə, bunun 57-58 mini öldürüldü, qalanları da qaçdı.
Ya İrana qaçdılar, ya Türkiyəyə keçib Avropaya getdilər. Gürcüstana gedənlər oldu. Yəni ortadan itdilər. Və buna görədir ki, bu gün biz baxırıq ki, Talış dili var, mövzu var. Talışların yaşadığı əraziyə baxsan çox geniş bir ərazidir. Azərbaycanın böyük hissəsində Talışlar yaşayır, xüsusən də əhalinin daha sıx olduğu yerlərdə Talışlar var. Amma Talışların milli tarixi filanı barədə heç nə tapmaq mümkün deyil. Yəni çətindir məlumat tapmaq. Yəni Google-a girirsən, bir axtarış etməyə çalışırsan, bu barədə çox ciddi əskiliklər var. Və insanda sual yaranır ki, bu nədən yaranıb? Yəni necə oldu ki, biz bu vəziyyətə düşdük? Yenə deyirəm, bunun əsas səbəbi sırf repressiya dönəmi ilə çox bağlıdır və daha sonra repressiya dönəmi yumşaldıqdan sonra 50-ci, 60-cı illərdə də artıq ortada bəzi tarixçilər yetişməyə başladı, alimlər yetişməyə başladı. Amma bu dövrdə də Azərbaycandakı o Naxçıvan Yeraz klanı ki var, Stalin dönəmində möhkəmləndirilmişdi, Azərbaycanın başına gətirilmişdi. Onlar imkan verməməyə başladı bizə və bu günə qədər də o ssenari davam edir. Yəni bizə imkan verməməyə çalışırlar, nəyinsə ortaya çıxmamasını çalışırlar. Çünki Azərbaycanı idarə edən ideoloji bir qurum var. Bu qurumun adı açıqlanmır. Yəni belə bir qurum var Azərbaycanda. İlham Əliyevin yanında fəaliyyət göstərir. Daha əvvəl Heydər Əliyevin dövründə yaradılıb bu qurum. Və hal-hazırda İlham Əliyevin yanında fəaliyyət göstərir. Və bu qurum əvvəlcə onun qurum haqqında məlumat verim ki, bu qurumun əsas məsələsi odur ki, Azərbaycanda ideoloji məsələləri həll eləsin və Azərbaycanın daxilindəki və burada dünya səviyyəli yazıçı, yəni mən hansı əsər yazısından söhbət eləmirəm, Harari kimi elmi yazıçılardan danışıram və alimlərin məsləhətlərini alırlar, yəni pulla alırlar və yaxud Azərbaycana dəvət edirlər. Hətta özləri gedib xaricdə görüşürlər. Onların bütün məsləhətlərini, suallarını verirlər, bu barədə araşdırmalar aparırlar. Həmçinin bu insanların Azərbaycandakı və dünyanın müxtəlif yerindəki arxivlər barədə çox ciddi məlumatları var. Yəni Azərbaycanda bir arxivlərə girmək çətin məsələdir. Ya Altay Göyüşü kimi satılmış bir adam olmalısan, Cəmilə Səni kimi satılmış bir adam olmalısan ki, girə biləsən. Onda da müəyyən şərtlər qoyurlar sənə, nəyə aça bilərsən, nəyə aça bilməzsən. Təbii ki, çox şeyin ortaya çıxmasına imkan vermirlər. Elə arxivlər var ki, ümumiyyətlə ora buraxılmır heç kim, amma bu qurumun ora girmə imkanı var. Və bu qurum başa düşür ki, Azərbaycandakı yeganə güc, əsas güc Talışlardır. Çünki arxivlərdə hətta bu günə qədər mənim və digərlərinin çata bilməyəcəyi bəzi məlumatlar var ki, onlar bilirlər. Və mən nəyə görə belə düşünürəm? Çünki bizim çatdığımız məlumatlar arxivlərdə heç də yəni tam görünmür. Yəni biz icebergin üzdə olan tərəfini görür, altını görə bilmirik. Tam içəri gedə bilmirik nə baş verdiyi ilə bağlı. Bəzi məlumatların xülasələrini görə bilirik hansı məqalələrdən, hər hansısa bir fraqmentik hadisələrdən, amma onun içərisinə gedə bilmirik. Misal üçün göstərilir ki, hansısa Talış ziyalısı öldürüldü, amma bu Talış ziyalısının adına baxsan heç bizim dövrə kimi gəlib çıxmayıb, amma onun haqqında iri bir dosya hazırlanıb. Hansı ki, bu dosya ancaq belə iri çaplı insanlar haqqında hazırlanıb. Amma bilmirik bu adam kimdir və arxivlərdə də o məlumatlar buraxılmır. Dediyim nədən ibarətdir? Bizə əsas imkan verilməyən odur ki, bizim bu tarixdə bu körpü qırılıb, köhnə nəsillə yeni nəsil arasında bir qırılma var, ciddi bir qırılma var. Və bizə imkan vermirlər ki, biz bu körpünü bərpa eləyək və əhali arasında psixoloji bir məsələ yaradaq. Və ona görədir ki, misal üçün mən və digər insanlar var ki, bir qədər bu məsələlərlə maraqlanırıq və məsələnin dərinliyindən bir qədər xəbərimiz var. Çox dərinliyə gedə bilməmişik hələ. Amma sadə hali deyir ki, biz nə edə bilərik? Bizim tariximiz yoxdur, bizim ziyalımız yoxdur, falan yoxdur. Bunlar yalan məsələdir. Bu sizə yalan yerilir. Və təbii ki, bu bir tərəfdən də özümüzün günahıdır ki, bu məsələləri vaxtında üzə çıxarda bilmirik. Amma digər tərəfdən də yenə də özümüzə baxanda günah görə bilmirəm ki, çünki tarixin hansısa anına baxsaq biraz bəxtsizliyimiz var, biraz
necə deyim, çox bəxtsiz durumlara düşürük və şansımız gətirmir hardasa. Və insanlarımız həqiqətən də həddən artıq çox çalışıbdı, fədakarlıq eləyibdi. Lakin hələ də qurmalı olduğumuz çoxlu məsələ var. Amma bunu deməliyəm ki, yəni Talışların yerində başqa xalq olsaydı, özüm Talış olduğum üçün demirəm, sadəcə bunu gördüyüm üçün deyirəm. Əgər Talışların yerində başqa bir xalq belə bir məsələlərlə dalbadal üzləşərdisə, misal üçün həm repressiya dövründə, həm müasir tarixdə, həm ondan qabaq Rusiya imperiyası dövründə bu xalq çoxdan məhv olmuşdu. Yəni çoxdan qarışmışdı, getmişdi. Yəni bunu bəzi tat fəallar məni pis başa düşməsin, amma Azərbaycanda tatları misal göstərə bilərəm. Misal üçün tatlar çox güclü bir xalq idi. 100 il əvvəl tatlar Azərbaycanda ən böyük ziyalı təbəqə daşıyıcıları idi. Amma hal-hazırda bu xalqı demək olar ki, kütləvi olaraq məhv ediblər. Düzdür, hələ də ziyalılar qalıb. Yəni tat dilini araşdıran, tatların siyasi hərəkatını yaratmağa çalışan bir təbəqə var, amma kütləvi bir tat kütləsi yoxdur. Yəni Azərbaycanda tat kütləsi tapa bilməzsiniz. Bu artıq demək olar ki, məhv edilibdir. Hansı ki tatlar da bizim kimi çox böyük repressiyalara məruz qalıblar. Hətta bu repressiyalardan bir qədər yayına biliblər və daha sonra Sovet dövründə çalışa da biliblər. Və tatların bəziləri Avropaya daha çox gedib, Talışlardan daha çox gedib, orada da qalıb nəsə edə bilərdilər. Təəssüf ki, özlərini doğrulda bilməyiblər. Amma Talışlar bütün bu məsələlərin öhdəsindən gəlibdir. Və biz belə deyək, tariximizin ən qaranlıq səhifəsini keçmişik bununla. Yəni bizi ölümcül bir yaraya məhkum ediblər və biz bu ölümcül yaradan xəstələnmişik, sağalmışıq daha doğrusu. Birinci xəstələnmişik, sonra sağalmışıq və indi də tam bərpa dönəmi keçirik. Və kimsə gəlib mənə deyəndə ki, bizə imkan verməyəcəklər, bizə belə edəcəklər. Valla mənim çox əsəbləşirəm belə mövzulara. Çünki çox axmaq bir iddiadır bu. Bizim Azərbaycan daxilində kütləmiz var. Bizim Azərbaycanda və xaricdə çoxlu dəstəkçilərimiz var. Yəni həm Azərbaycanın özündən, həm xaricdən çox dəstəkçilərimiz var. Sadəcə hal-hazırda üzərimizə düşən məsələ ondan ibarətdir ki, biz həm Azərbaycanın daxilində, həm də ictimai əlaqələrimizi necə quracağıq? Çox təəssüf ki, bu məsələdə biz çox səhv etmişik indiyənə qədər. Amma bundan qədər bu səhvləri təkrarlamaya bilərik. Yəni biz daha çox emosional siyasətdən daha çox, yəni kimləsə düşmən olaq və yaxud da kiməsə qarşı çıxaq və yaxud da hardasa mitinqə çıxaq və yaxud da gedək hansısa dövlətə xidmət eləyə, bizə nə isə eləsin. Belə məsələ ilə yox, sırf hər bir şey öz içimizdən qurmalıyıq. Bunun üçün də çox ciddi bir potensialımız var. Yəni mən nağıl danışmıram, mən hansısa bir məsələni şişirtmirəm. Bu qədər Talış var. Bu qədər xaricdə də Azərbaycanda Talış yaşayır. Aralarında nə qədər savadlı insan da var. Onların təsir mexanizmləri də var. Bunlardan niyə də yararlanmayaq? Və son olaraq ona da toxunmaq istəyirəm. Burada ən əsas diqqət etdiyimiz məsələ də olmalıdır ki, bu günə qədər mən çoxlu insanlar görmüşəm də düşünürlər ki, misal üçün Rusiya bizə kömək eləyəcək, nə bilim Türkiyədən nə isə kömək ola bilər. Hətta bunu düşünənlər var. Nə bilim İran bizə kömək eləyəcək, İranda nə isə olacaq. Sizə sadə bir fakt deyim. Azərbaycanda Heydər Əliyevə hakimiyyətə gətirən tək ruslar deyildi. Burada Türkiyə də var idi, burada İran da var idi. Yəni Heydər Əliyev bu üç ölkənin razılığı əsasında hakimiyyətə gəlibdi. Və bu üç ölkə hələ də, yəni üzdə bəzən görünürlər, nədənsə danışa bilərlər, aralarında narazılıq ola bilər. Amma Azərbaycanda başqa hakimiyyət dəyişməsini istəmirlər. Başqa bir gücün güc olmasını istəmirlər. Və qətiyyən bizdə çoxlu insanlar var ki, güvənir ki, İran belədir, elədir. O deyil. Yəni İran bizim vətənimizdir. Ölkə olaraq İrandan söhbət eləmirəm. Yəni bu Azərbaycan, Qafqazın cənub hissəsi,
və İranın özü İran ərazisidir, tarixi İran mədəniyyətidir. Biz İran dilli xalqıq. Biz İrani bir xalqıq. Əslində Azərilərin özləri də İranlıdır. Sadəcə bunu artıq danmağa başlayıblar son bir əsrdə. Özləri bilər. Yəni buna məcburiyyət falan yoxdur. Amma burada güvənmək ki, İran bizə kömək eləyəcək, İran dövlət olaraq. Bu tam axmaq bir mövzudur. İran bizə heç vaxt kömək eləməyəcək. Təbii ki, biz lazım gəldikcə, yəni dövlət əlaqələrimizi də qurmalıyıq. Həm Ermənistan, həm İran, həm Rusiya, Türkiyə, Avropa, yəni talışlar siyasi arenada öz əlaqələrini qurmalıdır. Amma hamılıqla, yəni bir ölkənin necə deyim, bir ölkənin siyasi xəttinə doğru əyilmək düzgün deyil. Həmçinin İranda bizim çoxlu talışlar var. İranda bizi dəstəkləyən çoxlu farslar, hətta Azərilərin özləri var. Yəni böyük bir kütlə var ki, bizim tərəfimizdədir. Burada həm milli İrançılardan söhbət gedir, həm də burada şiə tərəfdarlardan söhbət gedir. Biz onlarla da əlaqəmizi qurmalıyıq. Burada heç bir başqa şeydən söhbət gedə bilməz ki, biz kimləsə düşmən olmalıyıq falan. Yox, qətiyyən belə bir söhbət yoxdur. Amma yəni İran bizə gəlib ölkə quracaq, nə bilim, bizi Azərbaycanda hakimiyyətə gətirəcək falan. Bunlar hamısı boş şeylərdir. Bunlara inanmaq lazım deyil. Belə bir söhbət olsaydı çoxdan olardı. Və bunu tam geniş mənada da izah edə bilərəm, tam geniş də danışa bilərəm. Təəssüf ki, o qədər vaxtımız yoxdur. Sadəcə talışlara sözüm ondadır ki, bizi xilas edəcək güc özümüzük. Özümüz də güclü bir millətik. Yəni bizim özümüzə belə saymazyana yanaşmağımız da çox belə qəribədir. Səbəblərini başa düşürəm, amma bu səbəblər artıq qalmayıb. Tarix dəyişib, dövran dəyişibdir. Güclü olmağın vaxtıdır, özünün güclü olduğunu başa düşməyin vaxtıdır.